Kanalımıza müraciət edən Tərtər rayon Qaynaq kənd sakini Məhəmməd Şükürov bildirir ki, onun oğlu Vüqar Şükürov 1-ci Qarabağ müharibəsində şəhid olub. Əlavə edir ki, özü hazırda qan xəstəliyindən əziyyət çəkir. Bir müddət müalicə alsa da, artıq imkanı olmadığı üçün müalicəsini davam etdirə bilmir. Vətəndaş qeyd edir ki, həkimlər şəhid atası olmasına baxmayaraq, maddi imkanı olmadığı üçün onunla maraqlanmırlar. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Sizlərin hər birinizdən videonu bəyənib, yazıb və paylaşmanızı xahiş edirəm. Tərtər rayonunun Qaynaq kəndində Şükürov Məhəmməd Ali'nin evindəyik. Mən bir dəfə də bu çəkiliş eləmişdim. Düşünmüşdüm ki, təbii nəticəsini çatacaq. Sonra gördüm ki, sosial şəbəkələrdə, mətbuatda dəfələrlə Ramin bayramlığını tənqid elədilər ki, bəs təbibdə yaxşı işləmir. İndi görək, ikinci çəkiliş eləyirik. Görək, Ramin bayramını getdi. İndi necə olacaqdır? Və ata xəstədir. Dayımızın, şəhidimizin atasının, dayımızın evindəyik. Şükürov Məhəmməd. Tərtər rayonu Qaynaq kəndi. Zəhmət olmasa telefon nömrəmi dedi qardaş. 050-859-3188. Atamın problemi qan problemidir. Yəni kömək istəyirəm, yəni. Yəni həkimlər baxmır. Bəli, maraqlanmırlar. Özündə imkanın yoxdur. Dəfələrlə bir dəfə də Bakıya getdi. Dedim imkanım yoxdur. Pulum qalmışam xəstəxanada burada. Xəstəxanada ay sağ ol. İmkanımız olmadı. Yəni 2-3 dəfə apardı. Yəni belə başdan sovdu yanaşırlar. Sən qardaşın şəhid oldu. Biz sıra qardaş. Qardaşın adı nədir qardaşın şəhidi? Şürəf Vüqar Məhəmməd oğlu. Nəsə deməli hansı şəhid olub? 1994-cü ildə şəhid olub. Harda? Ağdərə döyüşündə şəhid olub. Aydındır. Və indi də bir şəhid atası. Bu son zamanlar, bu suğorta çıxanların, Allah bu millətin başına elə belə bir bədbəxtlik gətirir, suğorta ilə, bəhanə. Bu insanlara zülüm verirlər. Qardaş, bu təbib demir ki, biz şəhidlərin qarşısında borçluyuq. Bu təbibin işçiləri demir ki, biz şəhid ailələrinə qarşısında baş əyirik. Gəlin başınıza elə. Abi şəhiddir, bunu, ataya dik dur demənin deyil, ata görsün, bu xəstədir, bu. O beli bükülüb. Gəl bunu dikət də. Yoxdur da, oğlum imkanı yoxdur. Deyəsiz pensiya alır ki, şəhid ailəsi təqat edir. Bak qardaş, bir dəfə Bakı gib gəlir, 200-300 manat. Dəfələrlə xəstəxanı yaparmışıq, dəfələrlə Allah... Bəs niyə incidir siz bunu? Allah haqqı özümün ilkənə qal var. Niyə incidir siz? Yəni, ödəyə bilmirəm, həmi oran var, həmi buran. Şəhidin ailəsini yaşadığı burda. Bir dənə görüntü götür. Bak, şəhidin ailəsini yaşadığı burda. Burda yaşayış, burda. O koronavirus standartları, baba burada xəstəlik özü buradır, koronavirus buradır, xəstəlik bak buradır. Qardaş, niyə incidirsiniz insanı? Bak, qəşək təbib danışsın Tərtərin xəstəxanası ilə, qəşək bir qrupa həkim göndərsin bura. O Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Sosial Xidmətlərə getdiyi var. Qəşək bir qrup adam göndərsin bura, işçilər, o havayı deyənlər. Qəşək atanı. Başlayaqa yoxlasınlar, qəşək giyindirsinlər, gecindirsinlər, qoysunlar ambulansa, nə olar, həmişə özlərinin qazanası deyirlər ha. Qardaş, bu xəstəxanalar cəmaatın başı ilə əzir. Həkimlər hər cürə xəstədən pul qazanır, nə olar, birinə də canı ürəkdən kömək eləsinlər. Bu şəhid atası niyə qəyyama möhtac olmalıdır? Əgər bu ölkənin dövləti pulu varsa, bu səhiyyət pul qoyursa və üzr istəyib o da yaratılır, Ağcabədən bağlı. Getdimizə möhtəşəm Ağcabəddə xəstəxana tikib. Cənab prezident. Niyə şəhid atası? Bax, o qardaş, bir mən telefonu buna atışmışam. Ki, yox, mən gələ bilmirəm. Sənə demişəm, aşı, yox, vicdanım var, mən də şəhid ailəsiyəm. Bu, gedir. Mən biləm, özlə Tərtərin icra hakimiyyəti, müstəqim məmsə həmişə diqqətçil olur. Bəli, bəli. Nə olar? Müstəqim Məmmədov diqqətçil ola bilir. Tərtərin səhiyyəsi diqqətçil ola bilmir. Təbibi diqqətçil ola bilmir. Səhiyyə naziri diqqətçil ola bilmir. Niyə incidirsiniz siz insanı? Adam şəhid atasıdır. Siz Allah bir onun geyiminə baxın, onun əyğinin əqqabısına baxın sən. Niyə bu vəziyyətdə yaşamalıdır bir şəhid atası? Niyə şəhid atası əziyyət çəkməlidir? Niyə ölkənin prezidenti milyonlar səhiyyə ayırmalıdır? Amma şəhid atası yalandan boşmuş. 2500 zərf daxil eləmişik, boşmuş, nə zərf? Gəl şəhid atasına diqqət göstər. Yaşam fondundan bir götürmək. Gətir, kömək elə. Gətir, əsləh durun. Niyə kömək eləmir?
Yani yaşa fonduna da dəfələrlə demişim, müraciət eləmişik. Hə, dəstək olmadı. Yani dəstək olmadı qardaş. Allah haqqı dəstək olmadı. Özümün də imkanım yoxdur. Hani 3 dənə şu an var da üzr istəyirəm. Aydındır. Başa düşürəm. Tərtər rayonun qaynaq kəndi. Şükürov Məhəmməd, şəhid atasının suboğlu. O itib batan təbibdən xəbər çıxmasa da dövlətin qurumlarından, aidiyyatı orqanlardan Azərbaycan dəyərli oğullarından səs çıxacaqdır. Və təşəkkür edirəm. Sizinlə problemləriniz varsa bizimlə əlaqə saxlayın. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə 050 210 27 35. Sağ olun.